Türkiye'deki meşe yangınlarının karşısını almak için bu ülkeye gönderilen Fövqəladə Hallar Nazirliyinin əməkdaşları qardaş xalqa bu ağır gündə dəstək olmaqda davam edirlər. Ha, oradan ver, o şeyleri göndər, oradan gəlsin. Dəmirov, haradasan? Ölkənin Muğla Köyceğiz bölgəsində yangın söndürmə əməliyyatları aparan FEH-nin Dövlət Yangından Mühafizə Xidmətinin Sabunçu Yangından Mühafizə hissəsinin rəisi Polkovnik Leytinant Rəşad Bayramov "Biz yorulmarıq, bura bizim məmləkətimizdir" deyə Türkiyə telekanallarından birinə müsahibəsində deyib. Biz bir millət, iki dövlətiz. Biz ayrılmayız. Allah Türkiyə qorusun, bizi qorusun. Biz ağır gündə qardaşlarımızın yanında olmağı biz borcluyuq. Bura mənim məmləkətim. Rəşad Bayramovun sözlərinə görə yangın söndürmə qruplarımızın iştirakı ilə ərazidə olan yangınlar nəzarətə götürülüb. Orada şimdi ateşin az bir ocaqlar qalmış. Onlar əl üsuluyla xüsusi avadanlıqla Bakıdan gətirdiyimiz avadanlıqla biz onları söndürüyoruz Türk qardaşlarımızla. Hepimiz bir yerdə birləşib yangını dəf etmişik. Söndürmüşüz. Qeyd edək ki, Türkiyədə iyulun 28-dən başlayan böyük meşə yangınlarının hamısı nəzarət altındadır. Artıq yangınların son halqası olan Köyceğiz bölgəsindəki yangınların da qarşısı alınıb deyə Kənd Təsərrüfatı və Meşə Naziri Bəkir Pakdəmirli öz Twitter hesabında bildirib.